Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Soydaşın növbəti buraxılışında xoş gördük sizləri. Artıq 85-ci buraxılışdır sizə təqdim olunur və bugünkü verilişimizdə yenə də bütöv Azərbaycan məsələlərini gündəmə gətirdik. Təbii ki, bütöv Azərbaycanın bir köşəsi olan Borsal haqqında danışacaq. Təbii ki, proqramımızın bugünkü qonağı sizin yaxşı tanıdığınız, tanınmış ictimai siyasi xadim, Borsal İctimai Cəmiyyətinin sədri Zəlimxan Məmmədlidir. Zəlimxan bəy, xoş gəldiniz. Xoş gördük. Təşəkkür edirəm. Zəlimxan bəy, ilin sonuna yaxınlaşırıq. Borsal cəmiyyəti olaraq, Borsal cəmiyyətinin sədri kimi ili necə dəyərləndirirsiniz? Öncə bu sualla başlayaq. Təşəkkür edirəm bəy. Təbii ki, bir ölkəmizə nəzər yetirmək lazımdır. İlin, hər ilin əvvəlində çox populist bir şüarlarla nəyinsə ili elan edirlər. O da daha çox inkişafa yönəlik bir şüar olur. Yaran Qarabağın azadlığı, insanlarımızın demokratiya ili olsun, filan olsun. Amma Azərbaycana çox diqqətlə nəzər salsaq, ən ümid verici hadisələrdən biri Olimpiya oyunları idi. Və biz ümid elədik ki, Olimpiya oyunlarından sonra o səliqə-səhman quruldu, ondan sonra insanlarımız Avropalıyla oxşamağa çalışdılar və ümid elədik ki, sonra sizin də iştirak elədiyiniz parlament seçkiləri demokratik olacaq. Amma həm Avropadan biraz aralandıq, həm də demokratik seçkilər də arzu olaraq qaldı. Yəni, bu bizim məyus edici bir hallardır. Digər hadisələr yanğınlardır, filanlardır və axırıncı təbii ki, günəşli neft yatağında baş verən faciə, mənə deyək ki, milli faciələrimizdən həm də çox ciddi şəkildə hər kəsi düşündürməli bir faciədir. Bunun siyasi əhəmiyyəti də var, siyasi mahiyyəti də var, o cümlədən bunu sırf təbiətin də üstünə yıxmaq olar. Amma kifayət qədər düşünüləsi bir məsələdir ki, bizim qəfildən yanan şeylərimiz çox ola bilər. Binamız da oldu, bu da oldu və başqa şeylər də ola bilər. Allah ondan qorusun. Yəni, bu budur. Və dünya təbii ki, diplomatik dildən hərb dilinə keçdi. Bu ümid vermir və kifayət qədər Azərbaycanın istiqlalı da bir təhdid altına düşüb və gerçək olaraq Türk dünyası böyük savaşa sürüklənir və yaxud da bu zərurət yaranır və onda buna baş verir. Azərbaycanın istiqlalını qorumaq, ən az Qüzey Azərbaycanın bayrağını emməyə qoymamaq və təmərküzləşmək, həmrəylik, mənəvi məsuliyyətimizin artması və mənəvi həmrəyliyimiz siyasi, ideoloji fərqlilikdən asılı olmayaraq bütün hər kəsin, hamımızın ortaq dəyərimiz olan bayrağı ucada saxlamaq kimi bir vəzifəmiz durur və buna səfərbər olunmalıyıq. İndi Borsalı cəmiyyəti, təbii, bu da cəmiyyətimizin bir hissəsidir. Bir ictimai qurumdur və fikir istehsal eləyir. Mən elə gəlir, bu sahədə müəyyən uğurlarımız var. Gürcüstan yasaq qərarı verib, mən ora gedə bilmirəm, öz doğma vətənimə. Yəni, bəlkə də bir Ermənistan bunu eləsəydi anlamaq olardı. Amma dost, strateji müttəfiq olan Gürcüstan Borsalı türklərinin mədəniyyətini təqdim eləməsindən qorxması anlaşılan deyil. Amma buna baxmayaraq, müəyyən hədəflərimiz var idi ki, o reallaşdı. O cümlədən 7-ci Elat bayramının yüksək səviyyədə keçməsini bir tarixi hadisə və o cümlədən soydaşlarımızın dirənişinin təzahürü kimi dəyərləndirə bilərəm. Və onlar düşünürdülər ki, mən getməsəm bu məsələ bitdi. Ancaq getmədik də, oldu da, sözümüzü də dedik. Və mən elə gəlir ki, yenə də dirənişimiz davam eləyir, fəaliyyətimiz davam eləyir. Ən mühüm mərhələlərdən biri biz 2009-cu ildə Başkeçid yaylağında elan eləyəndəki bir zamanları Borçaldan hay eləyib dünyaya səfələnən türkülər bir yerə gələcək, Elat bayramı buna vəsil olacaq. Nəhayət bu il İstanbulda gerçəkləşən Dünya Qarapaq Türkləri qurultayı mənə gəlir ki, həm də o xəttin bir davamıdır və bu baxımdan da ümumi götürəndə bir sivil toplum quruluşu, yəni ictimai təşkilat olaraq fəaliyyətini qənaətbəxş hesab edə bilərəm. Qənaətbəxş olmayan tərəflər odur ki, Azərbaycan cəmiyyətində cəmiyyətləşmə prosesi getmir, tormuzlanıb. Qütblər və yaxud da meyyarlar qeyri-müəyyəndir və onda çox çətin şərtlər olur. Ağırlığı üzərinə götürüb və getməlisən. Təbii ki, milli hökumət olsa, milli aura olsa çox böyük işlər görmək olar. Mən onu etiraf edeyim ki, istəklərimizdən çox az iş görmüşük, amma istəklərimiz də çox balaca da deyil, böyük istəklərin içərisində xırda uğurlar olacaq və ümumi götürəndə özümə tənqidə yanaşıram ki, bir sıra məsələlər var ki, mən onu yerinə yetirə bilməmişəm. Çox gözəl, mən diqqətlə qulaq astım. Təbii ki,
sözünüzü kəsmədən və mən elə gəlir ki, bir proqrama Borsal Cəmiyyətinin bir ildə gördüyü işləri sığmaq bu mümkün deyil. Amma hər halda tezis şəklində ümumi qənaətlər budur ki, ötən il Borsal Cəmiyyəti üçün, yəni sizin Gürcüstan ərazisinə buraxılmamağınız istisna olmaqla uğurlu il sayıla bilər və təbii ki, bu da bir mübarizənin formasıdır. Evet. Və hələ siz öz bayaqki çıxışınızda da, dediklərinizdə də işarə etdiniz ki, bir neçə həftə bundan öncə İstanbulda möhtəşəm bir Dünya Qarabağ Türklərinin qurultayı əslində bir mədəniyyət etkinlikləri, kültür etkinlikləri idi. Amma bir təqdimat baxımından o da Elatdan başlanan 2009-cu il Elat bayramından 26 iyul, 26 temmuz deyirlər ki, Anadolu Türkləri, həmin tarixdən başlanan Elat ənənəsinin İstanbulda bir mənə elə gəlir ki, inkası idi, onun təcəssümü idi. Bu münasibətlə nəinki Qarapapaq, Tərəkəmə Türklərini, mən elə gəlir, bütün Türk dünyasını təbrik eləmək olar. Yəlimxan bəy, elə yeri gəlmişkən, Dünya Qarapapaq Türklərinin birinci qurultayında biz də iştirak etdik. Həm Borsal Cəmiyyətinin rəhbərliyi olaraq iştirak etdik, həm Kanal 13 kameralarda orada idi. İmkan olsa biz həmin Kanal 13 kamerasının qeydə aldığı bəzi görüntüləri biz bu proqramda da təqdim edəcəyik. Orada olan proses, orada olan görüntülər, oradakı o necə deyirlər, etkinliklərdən həm Türk mediası, həm Azərbaycan mediası yüksək səviyyədə işıqlandırdı, amma bir mənalı qarşılanmayan tərəflər də oldu. Mən istəyərdim ki, ümumiyyətlə bu qurultayın mahiyyəti haqqında bir neçə kəlmə ilə deyəsiniz. Yəqin ki, bizi izləyənlər üçün maraqlı olardı bu. Ondan sonra sizin qurultaydakı çıxışınız bizim kameramız tərəfindən qeydə alınıb, onu mən istəyərdim yeyək. Çünki orada həm də Gürcüstana sizin girişinizlə bağlı qoyulan yasaq haqqında da mesajlar var idi. Bayaqlarda qeyd elədiniz. Məncə üst-üstə düşər. Buyurun. Təşəkkür edirəm bəy. Yəni, Borçalı, tarixi Borçalı elə bir coğrafiyada yerləşib ki, hər zaman hərbi çəkişmələr meydan olub və zaman-zaman Gürcüstanın və ümumiyyətlə Güney Qafqazın varlığı məhz Borçalıda həll olunub. Və ayrı-ayrı zamanlarda Borçalıdan köç eləyərək Anadoluya, Güney Azərbaycana, Sulduza, Urmi tərəfə, o cümlədən Kərkük tərəfə, Suriya tərəfə, indi Bayırbucaq türkmənlərinin əsas hissəsi, nüvəsi Qarapaq türkləridir. Və o cümlədən Şimali Qafqaza miqrasiya eləyiblər və bu qurultayı bu baxımdan çox əhəmiyyətli hesab edirəm ki, bütün coğrafiyalarda Borçalıdan dağılan və sonraki dönəmlərdə inkişaf eləyib, böyüyən, qolbudaq atan Qarapaq türkləri bir araya gəldilər. Bəzi halda yanlış olaraq Qarapaq türklərini ayrı bir etnos və ya da subetnos kimi təqdim eləmə meyillər var. Yəni, bu çox yanlış olan bir şeylərdir. Bu sadəcə olaraq onun məişətindən yaranan bir təzahürdür. Onun geyimi, qiyafəsinin adını daşıyır, amma təmiz, heç bir qatqısı olmayan təmiz türklərdir və bunu türk dünyası bilməlidir. Bu günləri bütün gərginlik zonalarını Qarapapaqlar yaşayır. Sulduz Güney Azərbaycanda, Borçalının özü müəyyənlərdə konflikt zonasıdır. O cümlədən Bayırbucaq türkmənləri, onlara başa Suriyada, Kərkükdə və bu gərginliklər fonunda Qarapapaq türklərinin bir araya gəlməsini aşağılamaq və yaxud da bunu təqdir etməmə meyili yanlış olan bir şeylərdir. Türk dünyasının birliyi üçün bir toplum, türkün bir qolu bir təşəbbüs eləyir. Əgər 2500 nəfər bir zalay toplanır və bizim dostumuz Seyfullah bəyin təşəbbüsü burada çox önəmlidir, qeyd olunmalıdır, toparlanır və orada mədəniyyəti təqdim eləyir, öz hədəflərini təqdim eləyir və da oradan da Türkiyənin içərisində təbii ki, bir mənalı qarşılanmayan, amma kifayət qədər də özünə məxsus mövqeyi olan, rolu olan insanlar iştirak eləyir, millət vəkilləri iştirak eləyir, hökumət nümayəndələri iştirak eləyir, o cümlədən iş adamı iştirak eləyir. Bunun özü artıq varlıq deməkdir, bunun özü tanınma deməkdir. Əgər medianın diqqəti bu məsələyə bu qədər yönəlirsə və təbii ki, onun əleyhində olan qüvvələr də fəallıq eləyəcəklər. Mən burada son zamanlar türk dünyasına qarşı, konkret Türkiyənin üzərinə olan baskılarda bütün dünyanın türk düşmənləri birləşib. Din adında, müsəlman adında İranda, xristiyan adında Rusiyada, o cümlədən bunların himayədarları da eyni blokda türk dünyasını məhv eləmək üçün birləşiblər. Biz niyə birləşməyək? Qarapaq türkləri, əgər bunun türk dünyasında sayı ortalama 9-10 milyona yaxın hesablanırsa,
bu birlik hər tərəfdən niyə səslənməsin? Mən eləyə ki, burada çox mühüm əhəmiyyətli bir məsələ var ki, Türk dünyasının bütün coğrafiyalarında olan insanlar birlik şuarları ilə birliyə ictimai dəstək verərək Türk dünyasının birliyinə bir pay verəcəklər. O cümlədən mən hər zaman söyləmişəm, Borçalı problemi dediyimiz zaman-zaman müəyyən populist şuarlarla Azərbaycan cəmiyyətinə təqdim olunan problem borçalı türklərin problemi deyil, biraz qlobal bir problemdir. Və etnik kimlik məsələsi var, inanc məsələləri var, xeyli başqa məsələlər var ki, burada artıq Qarapapaq türkləri dövlətlər arası, öz kültürü ilə dövlətlər arası mənəvi körpü rolunu oynayır. Azərbaycan, Türkiyə və Gürcüstan arasında ən mükəmməl bu mənəvi körpü rolunu borçalı türklər həyata keçirir. Gələcəkdə biz İran adlanan dövlət günü Azərbaycan, yəni sulduz vasitəsilə borçalı artıq deməli Gürcüstan və İran əlaqələrində yeni bir rəng verə bilər. Və yaxud da bizim digər coğrafiyalarda olan eyni toplum, eyni bir platforma ilə dövlətlərimizin yaxınlaşmasına və doğrudan da heç zaman olmadığı qədər aktual olan Türk birliyinə və hətta Azərbaycan, Türkiyə hərbi, strateji, bütün anlamlarda hətta gələcəkdə konfederativ dövlət modelinə qədər dəstək verən bir modeldir. O baxımdan bir mənalı şəkildə özüm o işin içində olduğum üçün təqdir eləmirəm, amma onun siyasi əhəmiyyəti, ekonomik əhəmiyyəti ki, iş adamları bir-birinlə iş quracaqlar və bizim artıq borçaldan çıxmış iş adamları kifayət qədər ciddi layihələrlə Gürcüstana getmək, Gürcüstanın siyasi hakimiyyəti ilə müəyyən danışıqlar aparıb ki, burada yatırımlar yapsınlar, bu dövlətin inkişafı deməkdir. Bu baxımdan çox mühüm, əhəmiyyətli bir hadisədir. Təbii ki, əks tərəf egoistdir, ona görə ki, bizim düşmənlər, düşmənlərin əlində olan mətbuat orqanları da var, din mərkəzləri də var, siyasi partiyalar da var, qeyri-hökumət təşkilatları da var. Onların da açarlarını vururlar ki, indi aşağılayın bunu. Bir uğur var, bu uğuru endirin və o da təbii ki, ayrı dövr mətbuatlarda şəxsiyyəti də kifayət qədər şübhə altında olan qələm əhli yazır ağzına gələnləri. Sedat Pekar mən tanımıram, amma bir iş adamı, zəngin bir iş adamı bir layihəyə dəstək verirsə, Bayırbucaq türkmənlərinə ciddiliyi ilə heç bir dövlətdən filandan olacaq olmadan çox ciddi dəstəyini ortaya qoyursa, niyə təqdir eləməyim, niyə bu milliləşməsin, niyə biz onları dışlayıb düşmən elan eləyək və bu günləri Türk dünyasında iş adamlarının, zənginlərin mən dışlanmasını, onların bir zamanları düşmən orucuna oturması demək anlamına qəbul edirəm. O baxımdan, hətta Azərbaycanın özünün içərisində o situasiya yaranıb ki, o zənginlər, o kapitalistlər bu günlər paralarını milli maraqlar üçün ortaya qoymalıdır. Və Zəlimxan da, Rüfət bəy də, mən bilən ağlı başında olan zehniyyəti milli dövlətçilik fəlsəfəsi ilə döyünən insanlar, düşünən insanlar bu məsələyə, bu layihəyə qol qoymalıdırlar. Biz itələdikcə düşmən qəbul edəcək və düşmən də bizim əhatəmizdədir. İstər PKK-sı, Asalası və yaxud da deyək ki, İranın himayəsində olan terror təşkilatları, ideoloji təşkilatlar, siyasi, dini cərəyanlar, məsələ siyasi şiyəlik, Farsın boyuna ölçülmüş və bugün Azərbaycanda, Borçalda, digər yerlərdə hansı mərmilər qoyublar. Və bu da bizə deyir ki, biz bütün resurslarımızla bir arada olmalıyıq və Qarapapaq türkülərinin qurultayı da mən bilən bu platformaya bir ictimai dəstəkdir. Və orada təbii ki, mən deyim, borçalı cəmiyyət olan yerdə, bizlər olan yerdə heç kimin parası diktə eləyə bilməz. Bu bir mənalı bilinsin, kimliyə nasıl olmayaraq. Və heç bir dövlətin də özəl olaraq bir maraqları diktə eləyə bilməz. Yəni, ya varıq, ya yoxuq. Varlığımız odur ki, insanlardır, qüdrətlidirlər, güclüdürlər, iradələrini ortaya qoyacaqlar, çətin olacaq yol, bunu aşacaqlar, zəfər bayrağını sancacaqlar. Yoxsa paranı verib 5 manatlıq paranın arxasıca da 55 manatlıq hikkə qoymaq, o bizlik deyilir. Yəni biz olan yerdə, deyim ki, Zədət bəyə bundan sonra daha böyük layihələr həyata keçirməsi mən çox istəyərdim. İstər Borçalda, istər Türk dünyası ilə bağlı digər yerlərdə sabahları, Rusiya-Türkiyə müharibəsi başlayırmı və Türkiyə hansı vəziyyətə düşür? O paralar neçə təyyar almağa bəs eləyər, neçə insanın yarasını sağaltmağa bəs eləyər? Bunun üzərində düşünülsə, mən elə ki, milli maraqlarımız orada fayda götürər. Çox gözəl. Təbii ki, bu dediklərinizin müəyyən cəhətdən, yəni müəyyən detallarını həmin qurultayda siz də çıxışınızda qeyd elədiniz. Mən öncə Kanal 13 ekibi olaraq da o qurultayı təşkil edənlərə, Türk dünyasına etdikləri xidmətə görə o qurultayı təşkil edənlərə, yəni başda Seyfullah Türksoy olmaqla öz təşəkkürümüzü bildirmək istəyirik ki, biz yalnız öz proqramımızda, Soydaşın növbəti proqramında Dünya Qarapapaq Türkləri haqqında
müəyyən media vasitələrində, yəni mövqeyi bəlli olan media vasitələrində olan mövqeyə də bir işarə etmək istəyirik. Əgər etiraz etməsəz, elə sizin bugün burada səsləndirdiyiniz tezisləri, necə ki, Dünya Qarapapaq Türkləri qurultayında da dediniz, həmin videonu izləyək, çox da deyil əziz izləyicilərimiz. Dünya Qarapapaq Türkləri 29 noyabr tarixində birinci qurultayından Hörmətli Zəlimxan bəyin çıxışı çox yüksək səviyyədə qarşılandı. Həmin çıxış Kanal 13 kamerasında qeydə alınıb. Gəlin birlikdə həmin çıxışı izləyək. Sayın Doktor Zəlimxan Məmmədli bəyin, Sayın Genel Başkanımıza bir hediyesi var. Borçalı'dan işte Qarapapaq kültürü bu, eli boş gəlməmişlər. Evet. Türklüğün simgesi. Evet, alkışlıyoruz efendim. Çok teşekkür ediyoruz Genel Başkanımıza ve Doktor Zelimhan Mehmetli Bey'den bir selamlama konuşması istirham ediyorum. Buyurun başkanım. Çok teşekkür ederim, hürmetli dostlar, çönüldaşlar, meslektaşlar, karapapaklar, temiz türkçüler, saf türkçüler, hamza, Borçalı türkçüleri, Axska türkçüleri, Gürcistan türkçüler adına salamlar getirmişim. Bir, 7 sene bundan önce Elaf bayramı deyilen bir tombal yalandı. Onun izini, onun istisini burada hissediyorum. O tongalda hayal ediyordum. Göresen biz de birleşebiliriz. Zaten düşmanlar içimize atmışlar ki biz birleşebilmeliyiz. Ama birleşir, biz birleşebilmeliyiz. Ama onu hayal ediyorduk. Biz de birleşeceğiz diyirdik. Elat yaylalarında o haykırtımız olur ve 2010 yılda Zeyfullah Bey gönül verdi. Ve Elat bayrağını bir keçirebildik. Ve onda bu tilsim sızdı ki biz birleşebilirdik. Ve zaten o zamanları Dünya Qarapapaq Türkçüleri birleşti mi, birleşmesin mi? Deyirdik birleşti diye göre Qarapapaq Türkçüleri, Borçalı Türkçüleri Azerbaycan ve Gürcistan arasında bir mənəvi körpüdür. Axska Türkçüleri ile bir yerde. Qarapapaq Türkçüleri Güney Azerbaycan ile Sunduzla Urmi ile Türkiye'nin ve Azerbaycan'ın birleştiren mənəvi bir körpüdür. Qarapapaq Türkçülüğü bu bölgede barış ve zülhün temelidir. Qarapapaq Türkçülüğü Gürcistan'ın, bizim yaşadığımız Gürcistan'ın birliği ve beraberliği içerisinde daha dik durmasının temelidir. Ve zaten maalesef bizim Gürcü dostlarımız bu gerçeği anlamakta biraz zorlandılar. Artık birinde o yerlerdi ki, benim Gürcistan'a girişim, biz bu amile göre qadağan oldu, yasak oldu. Ve düşünürük ki, Gürcüler de anlayacak ki, temiz Türkler, Qarapapaq Türkleri, olduğu bölgede barış ve Türk özürlük uzun ömürlüdür. Anlayacaklar ki, Gürcistan'ın dik durması, İri olması temelinde orada yaşayan soydaşlarımız Qarapapaq Türklerine saygıdan geçen bir şeydir. Ve bir zamanları bugün dostlarımız Azerbaycan ve Gürcistan arasında bir ayrımcı hedefler, düşmanlar üzerimize gelir. Rusya sinirlerimizi, senetlerimizi bozmak isteyir. Ve onda bir iki Qarapapaq Türklüğü Azerbaycan'ın yanındadır, Qarabağ'ın yanındadır. Qarapapaq Türkleri hem de Türkiye'de bölmeyi isteyen PKK'nın önündedir. O bölücü zihniyetin önündedir. Qarapapaq Türkçülüğü hem de sabah gerekirse bayılacak Türkçülerinin yanında asker olarak duracaklar. Qarabağ'ın işgalından azad olunması için öz Qarapapaq Türkçülerinin bir batalyonu olacak. Behralı Bey'den, Emin Ağa'dan kalan enerini devam ettirecek. Gerekirse Türk'ün harda haklı taptalarını sorduğu olacak. Gerekirse Sunduzlu olacağız, Uygur Türkçülerin yanında olacağız, Kerçüklü olacağız. Ve bu birlik, dirilik demektir. Bir olak, bir olak, bir olak. Borçalı Türkçüler adına beyan edeyim. Burada bizim çok değerli bilim adamlarımız, zihniyetli insanlarımız, senetçilerimiz, şairlerimiz, iş adamlarımız var. En büyük belki ekiple 30'dan yukarı insanlarla buradayız. Bu birlik, benim değerli dostum, Seyfullah Türktoy'un, Meherrem Yıldız'ın birce gayretlerinin mensubudur. Seyfullah Türktoy 7 ile yakındı ben bildiğim. Programlar hazırlayan, borçalı tanıdar, borçalı problemler, borçalı insanlığı, bu menevi körpünün vacipliğini tanıdar.
bu qeyrətlərinə görə təşəkkür edirəm. O günə qədər qurucu başqan idi, amma bundan sonra, bu gündən sonra genel başqandır və məsuliyyəti artıqdır. Bu məsuliyyəti hiss eləməlidir ki, o düz olmalıdır, mükəmməl olmalıdır, bu qatarı çəkməlidir, bu zəfər bayrağı lazım olan yerlərdə sancmalıdır. Borçalı türkülərinə hər zaman borçalı cəmiyyət olaraq, mənim də qardaşım olaraq hər zaman sənin yanındayız. Qorur artırıyorum. Bu saz da bizim borçalı simgesidir. Koy sazımız bizim olandır. Öz babalarımızın yarattığıdır. Bizim milletin ruhunun maddeleşen formasıdır. Bunun sazımızın sesi her zaman gelsin. Ve ocakta saz en yüksek yerlerden birinin asası kardeşim. Tebrik ederim. Sağ olun. Çox gözəl. Zəlimxan bəy, həmin çıxışda olanları biz proqramda da aşağı-yuxarı işarə elədik. Məqsəd aydındır. Yəni, bugün Dünya Qarabağ Türkləri qurultayı proje olaraq ortadadır. Yəni, bunun biz həmin qurultayda da olduq, izlədik ki, əsas məqsəd Türk birliyinə getməkdir, Türk birliyinə nail olmaqdır. Bu, bir tərəfdən də Borçalı İctimai Cəmiyyəti həm də bu Türk birliyinə bir Cənubi Qafqazda barış sülh modeli olaraq Gürcüstan, Türkiyə və Azərbaycan üst bucağını qatır. Evet. Bu, mənə elə gəlir ki, məntəqiyə, nəinki məntəqiyə, bəşəriyyətə xidmətdən başqa bir şey deyil. Bax, bu yöndə Borçalı cəmiyyətinin gələcək perspektivləri nədir? İlin sonuna gəlib çatdıq, ayın 25-də Gürcüstan Azərbaycanlıların həmrəylik gününə gedirik. Bu, bir daha Borçalı cəmiyyəti üçün sonucudur, yekunlaşdırmaq üçün bir fürsətdir. Bax, bundan ötürü Borçalı cəmiyyəti nə kimi planları var gələcək 2016-cı il üçün? Bunu eşitmək maraqlı var. Təşəkkür bəy. İlk öncə o qeyd elədiniz kimi, Borçalı cəmiyyəti fərqli bir platformadır. Ola bilər ki, ənənəvi ayrı-ayrı qurumlar, insanlar məşğul olublar, onların təfəkkürü ilə üstə düşməsin və hətta bunu anlamaqda zorlansınlar. Amma bu unikal bir modeldir. Təsəvvür edin, Rusiyanın, İranın bölgədə dini bölücülük və etnik bölücülüyə rəvac verən iki düşmən var. Konkret mən bunun adını belə deyiləm. Diplomatik dildə ola bilər, fərqli deyərlər. Amma dost deyirlər də. Ən azı dost deyirlər. Gürcüstanın içərisində etnik separatçıları dəstəkləyir. Azərbaycanın içərisində etnik separatçıları dəstəkləyir. Hələ bir qismində kölgədə saxlayır. Zərurət yarananda onlar da üzə çıxardacaq. Zaman-zaman da milli hakimiyyəti devirmək üçün də o silahlardan istifadə edib. Ortada bir borçalı türkləri çıxır. Borçalı türkləri fərqli bir platform ortaya qoyur. Egoist düşüncədən uzaq, separatçı düşüncədən uzaq, millətlərin birgə yaşayışını, mədəniyyətlərin birgə yaşayışını, dinlərin birgə yaşayışını və etnik separatçılığın kökünün kəsilməsi, etnik separatçılığın kökünün kəsilməsi üçün yad mədəniyyətlərin, konkret Gürcüstan ərazisində Gürcüstan mərkəzli, Tiblis orientasiyalı düşüncənin hakim olmasına nail olmaq kimi platformalar önə qoyur. Yəni, bu niyə biz vururuq? Maraqlı burdadır, mən hər zaman deyirlər, yəni birinlə dost ol heç olmasa da, axı bunlar düşməndirlər, biz düz bildiyimizi eləyəcəyik. Rusiya da bu platformanın əleyhinədir, İran bu platformanın əleyhinədir. Təsəvvür edin ki, İranın maliyyələşdirdiyi, borçalıda fəaliyyət göstərən, dini cərəyan və yaxud da saytların, əksəriyyətinin hədəflərindən biri borçalı cəmiyyətidir. Zəlimxan Məmmədli, niyə? Barış olanda onların o fetvaları işləməyəcək. Barış olanda onların bölücülük, yəni eloğulluğun üzərinə çıxartdıqları İranın xomeyniçilik düşüncəsi sıradan çıxacaq. Xomeyniçiliyin İslam'a qəti dəxili yoxdur. Bir mənalı belədir. Siyasi şiyəliyin İslam'a qəti dəxili yoxdur. İslam fərqli bir anlayışdır. İslam insanları bir-birinə qarşı körükləmə aləti deyil. O baxımdan borçalı cəmiyyətinin görünür ki, biz hələ beyinlərə işləməsi üçün, bunu gerçək olaraq qəbul olunması üçün xeyli fədakarlıq eləməliyik. Hətta biz borçalı cəmiyyəti Gürcüstanın ərazi bütövlüyünün təmini üçün milli azlıq olaraq digər milli azlıqlar, hansı ki Rusiyanın əlində Abxaziya, Cənubi Osetiya ən azı, onlar arasında vasitəçilik missiyasını ortaya qoymaq istəyir. Yəni, unikal bir şeydir ki, biz toplumun, icmanın gücündən bir dövlətin möhkəmlənməsi üçün nə cür istifadə edə bilərik? Mənə görə bu tətbiq olunmalı, Azərbaycanda tətbiq olunmalı bir modeldir. Yəni, milli azlıqlar mərkəzdən qaçma yox, mərkəzə meyillənmə üzərində körüklənməlidir. Və bu xəttimiz davam edəcək. Gürcüstan yanlışlıq elədi. Gürcüstan hətta öz milli dövlətçilik tarixində demokratik prinsiplərə zid, babalarının qoyduğu xəttə zid və bizim etdiyimiz xeyrxalq bir əməllərə adekvat olmayan, bəlkə də bir cinayət və bərabər bir xat elədilər. Bu hökumət
Bu hökumət, mən artıq cəsarətlə deyə bilərəm ki, Gürcüstanda olan bu hökumət antimilli xarakterlidir. Onu əsaslandırmaq üçün kifayət qədər Gürcü ilə üz-üzə oturaram o hökumət nümayəndələri ilə əsaslandıraram ki, sənin apardığın siyasət, sənin düşüncən Gürcü millətinin gələcək rifahının təmin olunmasına yönəlməyib. Və bunu deməyə əsasımız var. Amma borçalı cəmiyyət təbii ki, az imkanlarla, demək olar ki, heç kimin xüsusi olaraq maliyyə dəstəyi falan olmadan könüllü insanlar, o cümlədən mənim çox hörmətli dostum Rüfət bəy də olmaq şərti ilə, onun yönetim kurulunda olmaq şərti ilə biz könül verərək gedirik. Bizim ən böyük pulumuz, varımız, həm bilsin, zənginliyimiz könülümüzdür. Biz eşqimizi veririk. Millətə, dövlətə, dəyərlərə vurğunluğumuzu veririk ki, bu canlar nə qədir var, millət yolunda fədakarlıq edəcəklər. Və dövləti elə qurarlar, dövləti elə qoruyarlar, milləti elə inkişaf elətdirərlər. Bu bizim ən böyük varımız budur. Hamı da kim istəsə ki, bizdən o paylardan almağa gəlsinlər, böyük məmnuniyyətlə könlümüzdən bir parada kəsib verərik. Bizim 25-i ənənəvi həmrəylik gecəmizdir. Bu artıq, bu da sayca 7-ci olacaq. Deməli, borçalı türkülərini bilsinlər. Yəni, Qarapaq türkülərinin iki mükəmməl tarixi var. Biri Gürcüstanda həyata keçirdiyimiz 26 iyul, iyul tarixidir. Bu sizin tarixdir. Biri də Azərbaycanda, yəni Borçalıdan çıxmış insanların bir araya gələrək bir bayramlaşması. Gürcüstanda yaşayan soydaşlarımızın da bir araya gəlməsi. Mənə elə gəlir ki, bu özü də bir çox inteqrasiyadır. Və ümumi Azərbaycançılıq təfəkkürü var, deyək. Yəni, dövlətçilik düşüncəsində bu Azərbaycançılıq təfəkkürün himayəsi deməkdir. Onun yüksəlişi deməkdir. Və o, təbii ki, bir ideoloji bir məsələdir ki, o ayrı bir zamanlarda Azərbaycançılıq və türkülük harada qovuşur, harada ayrılır. Bu ayrı bir mövzudur. Növbəti ilə planlarımız kifayət qədər var. Yəni, təbii ki, bizim ən böyük şaheserlərimizdən biri Elat bayramıdır. Yenə də mən çox istəyəcəm ki, Gürcüstan siyasi hakimiyyəti, Gürcüstan elitası yanlışlıqlarını düzəltsinlər. Mən öz doğma yurduma gedim və ona da inanıram ki, bir zamanları Qırmızı Körpüdə xüsusi maşınlar da göndərəcəklər ki, Gürcü şəhərinə məni qarşılayacaqlar ki, bir xat eləyib. Burada bir sual, təbii ki, ara sıra mediada bununla qarşılaşmışıq. 2013-cü ildə siz Saakaşviliyə bir ödül verdiniz. Sizcə, sizin Gürcüstana buraxılmamağınızda və bugünkü hakimiyyətin anti-Saakaşvili mövqeyini nəzərə alsaq, yəni Saakaşvilinin dönəmini təftiş etdiyi və Saakaşvili haqqında da çıxarılan qərarları nəzərə alsaq, sizin Gürcüstana buraxılmamağınızda Qafqazda demokratiyanın bayraqları olan Saakaşvilini dəstəkləməyinizin nə dərəcədə təsir ola bilər? Biz çox maraqlıdır. O, məsələ, yanlış təqdimat var. Biz heç kimi dəstəkləmirik. Biz heç kimin əleyhinə də deyilik. Biz ümumiyyətlə siyasi proseslərə qarışmamışıq. Hələ bu ana qədər bir dəfə Zəlimxan Məmmədli ifadə işlətdi ki, flankəsə dəstək verin, flankəsə yıxın və ya da flankəs daha gözəldir. Yox, biz sadəcə proseslərə qiymət vermişik. Saakaşvilinin apardığı bizim soydaşlarla bağlı ciddi problemlər də yaradıb. Torpaq məsələsi ilə bağlı digər məsələlər, amma ümumi götürəndə Güney Qafqazda, post-sovet məkanında klasik bir model qoydu. Bunu Gürcü qoydu. Bu Saakaşvili olmazdı, bir də İvanişvili ola bilərdi. Və biz onu dəyərləndirdik. Biz soydaş olaraq meyilləndirdik ki, Gürcüstan tarixində bu hadisə bir yana qalmayın. Mən elə gəlir ki, biz orada hətta Saakaşvili parlament seçkilərində uduzandan sonra biz ödül verdik. Niyə görə? Əgər Saakaşvili imkanlarından istifadə eləyib, avtoritar düşüncə ilə seçkini saxtalaşdırsaydı, demokratiyanın düşməni elan eləyərdik. Doğrudur. Amma neynədir? Özü bilə-bilə ki, uduzacaq, dinç demokratik qaydada seçkidən imtina eləmədi. Bax, o tarixdir. Bu tarixi Gürcü yazıb, 100 il bunu İvanişvili deyəcək, inkar eləsə də bu komanda da deyəcək. Özlərin özəl olaraq ayrı haqq hesabları var. Hansısa bir zamanlarda bir olublar, sonra bu dostların düşmənçiliyidir, ağır olur, həmən düşmənçilik eləyir. Amma yanlış olaraq onu siyasi müstəviyə gətirir. Gürcüstan siyasi tarixinə gətirir. Saakaşvili öz yolunu gedir. Mən əvvəllər də söylədim, İvanişvili də nəhəng bir layihələri həyata keçirsə, heç olmasa verdiyi sözlərdən birinə əməl eləsə ki, 2-3 nazir qoyacaq güya, qubernator, cavabçıları təyin eləyəcək, bunu təyinatından mümkün idi axı. Heç bir şey eləmədi. Bir Savalan Mirzəyevin buradan aldı, ora qoydu. Ayrı bir şey eləmədi. Yəni, buna sən nəyini təqdir eləyib? Torpaqlar aldı, cəmatı payladın mı? Yox, söz vermişdir. Və yaxud da toponimləri bərpa elədin mi, söz vermişdin. Populist şuarlar idi. Sən mənim soydaşımı anlatmısan, dədə. Bu soydaşım da sənə cavabı verəcək. O da kutuda verəcək, seçkidə verəcək. Ayrı yumruq biz işimiz yoxdur. Mən də bu fikri söyləmək borcumdur ki, biz Saakaşvilinin adamları deyilik. Biz İvanişvilinin adamları deyilik. Biz mükəmməl dostluq yolunun adamlarıyıq. Biz bir memarlıq eləyirik ki, iki millətin, iki dövlətin birliyindən başqa yol tənəzül yoludur, çöküş yoludur. Və bunu da inandırmaq istəyirik. Gürcüsünə də, ermənisinə də, filanına da. İndi bunu qanan qanır, qanmayan da, dediyim ki, belə-belə yanlış hərəkətlər edirlər. Yəni, bu yolda qadağalar olacaq idi bizə.
Belə qadağ olmayıb, başqası ola bilərdi. Doğru. Amma bu yolu getmək də bizim şərəf borcumuz olacaq. Borçalı məndən ibarət deyil, mən bir fərdəm. Borçalıda artıq bu havanı çalan minlər, on minlər var. Artıq mən sabahları istifa da verə bilərəm. Böyük məmuniyyətlə, hətta bir oğul istəyirəm, gəlsin desin ki, Zəlim xan, mən biraz yaxşı apara bilərəm, çox şərəflə onu verə bilərəm. Alnını öpərək verə bilərəm, özüm də yanında duraram, onun əleyhinə olmaram. Bəli, bir o mənfi tendensiya. Biz hakimiyyətin dinç demokratik qayda dəyişməsinin əsasını qoymalıyıq. Yəni o konkret yola gəldi ki, 2016-cı il Elat bayramımızdır. O cümlədə Axska türkləri ciddi bir problemdir. Axska türkləri 70 illiyidir sürgünün. Və çox böyük tarixi yanlışlıq olub. Və Borçalı türklərin bir parasıdır. Bəli. Və onlar qətliamlara məruz qalıblar. Başlarına olmazın oyunlar açılır. Hələ bu tədqiq olunmalıdır. Biz Axska türkləri ilə bağlı, 70 illiyi ilə bağlı bir mühüm tədbir keçirəcəyik. Çox önəmli bir tədbirimiz olacaq. Və bunu gürcülərə də inandıracağıq ki, bu deportasiya olunmuş xalqın repartasiyasını qəbul eləmək Allahla, Allahlıq işdir. Yəni bu işi sürətləndirin və eləyin, onlardan qorxmayın. Borçalı türklərdən qorxmayın. Qorxu mənbəyi ayrı yerdədir. Qorxu mənbəyi bir nərsənin içərinə din adında bombalar yerləşdirən İrandadır, filandadır, burada axtarıyla. Bizdə qorxu axtarma. Bu yolda biz türk-gürcü dostluğu unikaldır, gözəl görünür. Mən elə gəlir ki, ən gözəl güllərdən biridir. Bu gülü zədələməyək. Çox sağ olun Zəlim xan bəy. Son bir neçə dəqiqəmiz qaldı. Mən sonda bir sual vermək istəyirəm. Borçalı cəmiyyəti hər zaman qeyd eləmişəm. Yəni artıq bir regional təşkilat obrazında deyil, bir türk dünyasının özəlliklə onun Azərbaycan bölümünün, bütöv Azərbaycanın ideallarına sadiq qalan və bu yolda davamlı iş aparan bir qeyri-hökumət təşkilatı cilvəsindədir. Həmin obrazda təqdim olunur cəmiyyətə və gerçəkdən də budur. Yəqin ki, 2016-cı il proqramlarınızda yenə də Təbriz gecəmiz olacaq. Təbii. Yəni, 2016-cı ildə Borçalı cəmiyyətinin Elat bayramı yenə də əvvəlki uğurlar ilə yanaşır. Yəqin ki, Türkiyə ilə münasibətlərdə də yeni bir qapı açıldı və bir daha təkrar eləmək istəyirəm. Dünya Qarabağ türklərinin birinci qurultayı Borçalı cəmiyyətinin qoyduğu ənənənin davamının nə dərəcədə uğurlu olmasını göstərdi. Bu yolda bir daha sizə, Borçalı cəmiyyətinə və ümumiyyətlə Gürcüstanda yaşayan soydaşlarımıza uğurlar diləyirik. Sonda əgər bir neçə kəlmə ilə sözünüzü alabilir. Yəni, onlar borçalı türkləri Gürcüstanın ayrılma hissəsidir. Bu çox aydın bir deyilir və hər hansı bir formada düşüncəmizdə ayıraq, neynəyək, buyuraq elə şeylər yoxdur. Amma borçalı türkləri həm də türk dünyasının ayrılma hissəsidir. Bu mənəvi dünyasının ayrılma hissəsidir. Bugünləri biz borçalı türklərinin varlığını türk dünyasına daşımağı şərəf borcumuz bilərik. Və bizim Cavad Heyət medalıdır, mükafatıdır və yaxud da Təbriz gecəsidir, digər Güney Azərbaycanla bağlı və yaxud da Türkiyədə olduğumuz layihələrin əksəriyyətində borçalı türklərinin varlığına təqdimatı var ki, bəli, türk dünyası sənin burada 500 min olmasın, 300 min olsun, 300 min olmasın, 150 min olsun, sənin soydaşın var. Sən bu insanlara sahiblən, onun kültürünü, mədəniyyətinə filan qorumaq da sənin borcundur və bu beynəlxalq konvensiyalar var. Biz burada aşırı bir düşüncə sahibi deyilik, Gürcüstan təhdid edən bir düşüncə sahibi deyilik. Mən hətta gürcülərə deyirəm, Azərbaycanda gürcülər yaşayır. Böyük məmuniyyətlə o kültürün inkişafı, dillərin inkişafı üçün nə lazım deyilik? Və Azərbaycanda hər hansı bir qadağ ola bilməz ki, bunların dini inancı ilə bağlı, digər məsələlərlə bağlı qadağalar olsun. Yəni, bu bir milli dövlətin öz soydaşlarına sahiblənmək haqqı var. Dünyanın hər bir yerində qəbul olunmuş bir qaydadır. Və təbii ki, inşallah Azərbaycanda da biz ümid edirik ki, soydaşlar haqqında qanun qəbul olunacaq və 50 milyonun doğru gerçək olaraq bir mərkəzi, ümumi mərkəzi Azərbaycan olacaq. Çox sağ olun Zəlim xan bəy, təşəkkür edirik. Əziz izləyicilərimiz, soydaşlar daha bir görüşümüz burada sona çatdı. Bir daha nəzərinizə çatdırıram ki, görüşümüzün qonağı Borçalı İctimai Cəmiyyətinin sədri Zəlim xan Məmmədli idi. Sağ olun, sağ olun, qalın. Sağ olun.